olarak izleyebilirler. İle bugünkü programı da İdmanlar Radyo 104 FM YouTube kanalına izleme imkanımız var. Bu saniyelerden itibaren 596-7504 aktifdi. İdmanlı Instagram sayfası aktifdi. Ve sizden bir oyunun hesabında soruşacağız. Yani soruşuruz. Trabzonspor Beşiktaş. Düşünürüm ki belki bugün söylenen hesaplar bir nevi teskinliği verebilir. Trabzonspor Beşiktaş. Yani. Hem Instagram hem 596-7104 hem her üç mobil operatör 90-96 SMS'lerinizi kabul edilir. Beşiktaş Trabzon seferinde Şenol Güneş kompleksinde, arenasında ne baş verer hürmetli dinleyenler hesabı ne olar? 596-7104 idmanında aktarışına çıkmışız. Qeyd edək ki, Trabzonspor Beşiktaş oyunu saat 21'de başlayır. Halis Özkahya oyunu idare edəcək. Fenerbahçe özünde Akisaray 2-3 məğlub olduğu halda 2 oyunda 12 gol vuran Galatasaray son turda 7-0 Qarabük qələbəsinə sevindi və Başakşehir isə səfərdə İzmirdə Göztəpəni 0-2 məğlub etdi. 50-50 44-44 xallar. Bugün Beşiktaş udarsa 3-cü yerdə ki mövqeyini daha da möhkəmləndirəcək xanımlar və cənablar. Pepe yoxdur Beşiktaşda, bir aylık sıradan çıxıb zədəlidir, ayaq barmağı qırılıb və Quaresma isə cəzalıdır, oynamayacaq. Rəqibdə isə Mustafa Akbaş, Castillo və Burak Yılmaz oynamayacaq. Burak cəzalı olduğuna görə, digər ki, futbolçu isə zədəli olduğuna görə oynamayacaq. Artıq zəngimiz var. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Müzəffər. Bəli. Beşiktaş yazarkeşi Müzəffər. Hə, biz oyundan öncə biraz məşvərə də apardıq ki, o bəlkə oyunun hesabını deməyə, qulağımın səsini bir getdi, oyunun hesabını deməyə, indi deməsəydi, sən zəng eləməyəcəydin, eləmi? Yox, xana yarışına qoşulacaqdın. Mənim də qulaqcığımın gəldiyiz, birinin səsini düzəl, hə, indi. Yaxşıdır. Gəl, ümumiyyətlə qulaqcığımı dəyişək. 596-7104-də Müzəffər zəng eləyib və Müzəffərdən öncə hesab alaq. Nə baş verər? 1-2 Beşiktaş. Allah ağzından eşitsin. Müzəffər, qeyd edirəm. Müzəffər, bu hesab doğrudan mı gələr? Gələr, hə. Gələr. İnşallah. Müzəffər, neçən açıq idmanın axtarışına çıxmışıq? Düz tapsan Beşiktaş qələbə qazanar bugün. Tapmasan da qələbə qazanar. Tapmasan bərabərlik var. Hə? Mən bəzən... yəni, çox başqa cürə yanaşıram. Ona görə bugün sizmə haqqımdan istifadə edəcəm. Buyur. 8 olsun. Olsun, olmasın. Olsun. Bəlkə olmasın. Qoy olsun, görək nə olur. Olmasın. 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 Özdə bugün 5 dənə hərfdir, nəsə qutmaqsan. Qulağa sağ Müzəffər. Özü yıxılan ağlamaz. Şey, artıq gecdir. Gecdir. Xanımlar ve cənablar, bir şey mi o? Gecdir. Cavab səhvdir, bizə ı hərfi lazım deyil. Biz iyini axtarırıq, idman sözünü axtarırıq. Bugün bədən tərbiyyəsi və idman günüdür. Bu münasibətlə bütün idmançılarımızı, idman ictimaiyyətinin nümayəndələrini ürəkdən təbrik edirik. Bilirik ki, onlar səhər saatlarından artıq Fəxri Xiyabanda, Şəhidlər Xiyabanda olurlar. Sizlə xüsusi tədbirlər keçirilir. Bilir, bu dəqiqə Gənclər və İdman Nazirliyinin saytına daxil olacaq və yazılı media bölümündə orada nələr paylaşılıb. Bugünkü günlə bağlı digər saytlarımızda nə informasiyalar var, istəyirsə ötürəcəyik və ilk olaraq təbii ki, Gənclər və İdman Nazirliyinin saytına baxacaq. Bəli, idmanda səhifəsində isə yazırlar, Kənan bəy yazır, salam qardaşlar, bizi salamlayır. Aleykum. Juventus azarkeşi Əli bizi salamlayır. Aleykum. Madmazel yazır, bütün idmançılara təbrik edirəm, bugün onların bayramıdır. Bəli, biz də təbriklərə qoşuluruq. Və Kənan Həmidov yazır, təşəkkür edirəm təbrikə görə. Kənan yəqin ki, idmançıdır. Hə, 596-7104 idmanda Instagram səhifəsində Beşiktaş Trabzonspor səfərindəki hesabları da yazmaq imkanımız var. Hər iki mobil operator 90-96 SMS xəttidə aktivdir. 596-7504 idmanda tap yarışında idman sözünün axtarışına çıxmışıq. Bir hərfimiz sıradan çıxıb, 31 xanamız, 31 hərfimiz var xanımlar və cənablar. Əla hədiyyələr söz sahibini gözləyir. Yazılı media. Bəli, Gənclər və İdman Nazirliyinin saytına baxıram. Hal-hazırda hörmətli dinləyənlər, xəbərləri oxuyum sizə başlıqları. Avstriyada Dünya Karate Federasiyasının Karate 1 turnirləri seriyasında mövsümün sonudur, yəqin yazılıb.
Mövsümün ikinci seriya yarışında iştirak edən kartesçilərimiz mükafatlardan kənarda qaldılar. Təəssüf. Daha sonra nə var başqalarda? Daha sonra məktəbli yenitmələr arasında cross üzrə Astara rayon birinciliyi kəsirilib. Daha sonra? Binəqədi rayonunda basketbol birinciliyi kəsirilib, hörmətli dinləyənlər. Daha sonra? Daha sonra Azad Rəhimov bu sahədəki uğurlarımız Azərbaycanın idman ölkəsi olduğunu söyləməyə əsas verir. Dərhal bu xəbərə daxil oluruq, xanımlar və cənablar. Bəli, daxil oluruq və zəngimiz də var. Qəbul edək, daha sonra mütləq bu xəbəri çatdıracağıq. Axşamınız xeyir. Hər vaxtınız xeyir olsun. Olsun, kimlə danışırıq? Zahar idi ona. Zahar, necəsən? Sağ qardaş, siz necəsiniz? Bilirəm, imkanın sazdır, daha da imkanlı olacaqsa, səni tanımadım. Sağ olun, Allah razı olsun. Onu deməsə, onu deməsə. Elə biz də səni təbrik edirik. Çox sağ ol, qardaş. Yarı idmançı sayılırsan. Elə yüksək nailiyyətlər. Sən yarı idmançı sayılırsan. Yoxsa tam? Hardasa idmançı sayılırım. Sayılırsan. Zaur. Bəli. Trabzonspor Beşiktaş nə olar, Zaur? Trabzonspor Beşiktaş 4-0. Hansı komanda? Vaa, Beşiktaş. 0-4 sayılır onu. Sən elə bir hesab deyərdin ki, məni... İki tərəfli məmnun eləyəm. Yaxşı, 1-2 yaxşıdır. Əladır. Zahur, qəbul eləyəyim 0-4-ü? Elə. Eləyirəm. Zahur, birinin rəqəm söylə. Neçə qalırdı ona? Ay, birini açmışıq hələ. 8 deyirlər. Birdən 32 ekibə rəqəmə deyə bilərsən, bəli. 8. Qardaş, 8-i açıb mı? 7. 27. Zahur, peki 7-ni açaq. 27-ni açaq. Zahur, 7-ni açaq, sonra gec olacaq. Zahur, sonra əlvi rula çırpacaqsan ki. Zahur, sonra əlvi rula çırpacaqsan ki, gələn mən 27-ni açardım, səs getdi. Qardaş, maşından düşmüşəm. Hə. Bir mənim de kəramətinə belədir. Doğrudan mı? De, 27-ni. Açıq, mən nə deyirəm. Amma bu qədər şanssız birini görməmişdim. Mənim qulağımın səsi getdi, hə, indi gəldi. Zahur, keçmiş olsun. Sağ ol, qardaş. Sağ ol, arada... Yəni, bəzən çox istəyirəm uçsunlar. Amma neyiniyim ki, dinləyicilərin etibarını itirmişəm. 5-6-7. Qazanarsan yavaş-yavaş. Bugündən başla. Yenə də deyirəm, fərq eləmir artıq. Yəni, o qədər itirmişəm ki, amma bəzən neyəm, nə baş verir? Məsəl üçün, mən udmaq istəyirəm, udmaq özləri istəmirlər və yaxud da mən onların udmağını istəmirəm, onlar özü. Udmaq istəyirlər. Onun görə də aləm dəyər bir-birinə. Hər halda 27-də L hərfi var idi. 596-71-0-dır. İdmanda İnstagram səhifəsi aktivdir. Trabzon 5-daş maçında nə olar? Hər iş mobil operator 90-96. İdmanda İnstagram 596-71-0-dır. Aktivdir. Bəli, İnstagrama da yazılırlar. Mən onları oxuyacağım sonra. Amma xəbəri çatdım siz, hörmətli dinləyənlər. Qeyd edim ki, 012-596-71-0-4 nömrəmizdə aktivdir. Zəng edə bilərsiniz. Azad Rəhimov, bu sahədəki uğurlarımız Azərbaycanın idman ölkəsi olduğunu söyləməyə əsas verir. Belə bir başlıq. Bədən tərbiyəsi və idman günü münasibəti ilə bütün idmançılara təbrik edirik. Bugün bizim peşə bayramımızdır. Bu bayramı bizlərə Ulu Öndər Heydər Əliyev bəxş edib. Doğru. Bunu Gənclər və İdman Naziri Azad Rəhimov deyib. O bildirib ki, dövlətin həyata keçirdiyi uğurlu siyasət nəticəsində ölkədə idman geniş vüsət alıb. Bu sahədəki uğurlarımız Azərbaycanın idman ölkəsi olduğunu söyləməyə əsas verir. İdman ölkəsində bu günü qeyd etmək böyük şərəfdir. Məqsədimiz idmanın təbliği və gənclərin bu işlərə cəlb olunmasıdır. Gələcəkdə də Azərbaycanın bayrağının yüksələcəyinə inanırıq. Daim himnimiz səslənəcək və medalların sayı artacaq. İdmançılarımızı təbrik edirəm deyə söyləyib Azad Rəhimov. Zəngimiz də var. Biz də cənab nazir başda olmaqla Gənclər və İdman Naziri bütün əməkdaşlarını, Milli Olimpiya Komitəsinin bütün əməkdaşlarını ürəkdən təbrik edirik və təbii ki, idman Azərbaycanda bir prioritetdir və vacibdir, dövlət siyasətidir və idman günü-gündən inkişaf edir. Azərbaycanda vacib məsələni söyləyə bilərəm ki, biz gələn ay Formula 1-i, iyun ayında Velo Dünya Çempionatını keçirəcəyik. Və böyük-böyük yarışlar olur. Hər halda idmanla da, uğurlarımızla da səs salmağa çalışırıq. Zəngimiz var. Axşamınız xeyir. Salam, axşamınız xeyir qardaş. Qardaş, salam. Kimlə danışırıq? Rövşəndir. Xoş gəldiniz. Xoş gəlmizdə gələk qardaş. Mən də imkandan izləyicilərinə təbrik edirəm bütün idmançılarımızı, bütün nazir hamısını. Həmişə Azərbaycanın bayrağı yüksələrə dağılsın hər bir sahədə qardaş. Amin. Rövşən. Bəli. Trabzon Beşiktaş nə olar? Mənim fikrimcə 1-3. Allah ağzından eşitsin. Bu əla hesab. Bu hesab mənim ürəyimə sanki yağ çəkir, yağ. Neçəni açıq, Rövşən? Cənnət olmasa 5. Niyə görə 5, Rövşən? Mən də 5-i deyim, mən bayramı gəlgin çəkirəm. Zav, Rövşən.
Gəl 4-ü açaq. Xahiş edirəm. Sən xahiş edirsənsə də, o uduzsan da problemdir. Sənin sözü yer salmaram. Onda xahişimi geri götürüb 5-i açsan nə olar? 5-dir, 5-dir. Açıram 5-i. Sən xahiş edirəm. Mən 5 gündə xahiş edirəm, 4 gündə xahiş edirəm. Hansını açar? Açar 5-i. Niyə görə insanların gözündə qoyuram, onu başa düşə bilmirəm. Niyə elə istin, mən də anlamadım. G hərfi bizə lazım deyil idi, təşəkkür edirəm, amma vallahi özü demişdi. Mən deməmişdim ki. 5 özü dedi, aşıq, mən də böyük bir məlum etmədim. 5-i amma sonra kömək etmək istədin, etmədin. Sən nə bilirsən ki, mən kömək etdim? Sən dinləyicilər... Bunun növbəti dinləyici göstərə bilər. Amma sən özünü də çaşdırırsan, yəni bu özlü bir siyasətdir, yəni ki... Bəli. Biz burada yarışırıq. 596-7504 idmanın Instagram səhifəsində yazırlar. Yazırlar. Gündüz bəy, salam əziz qardaşlarım. Sənan bəy yazıb, salamlar. Beşiktaş keçəcək, inanın. Keçəcək. Daha sonra Maral xanım, ay salam, salam necəsiz, Anar Elnur, sizi xoş gördü, eşitdik, nə var, nə yox. Mən çox darıxmışdım, 3 gün indi ki, dinləyicilərlə ünsiyyətdə deyil idi. Sənan yazıb ki, Beşiktaş keçəcək, daha sonra yazıb ki, Bayeri. Yox, o real deyil. Bavariyanı. O reallıq deyil, mən bundan barışıram. Ziya bəy... Amma Tottenham Juventus-u keçər mi, onu bilmirəm. Ya Juventus-u da qəm keçər mi? Elə düz qurdun cümləni, ola bilər, olmaya bilər. Keçməyəcək. Ziya bəy yazıb, salam necəsiz, biz yaxşıyıq. Aleykum. Bu arada 20-21 mart tarixində Damayz İdmanda Kubokunda iştirak etmək istəyən könüllülər 596-7500 İdmanda Instagram səhifəsində iştirak istəklərini yaza bilərlər. Ayaz bəy, Vüsal bəy, iki iştirakçımız hazırdır. Və Pərviz bəy. Ya o yalancı oldu. Hazırdır. Gündüz bəy yazıb ki, Anar Azad, az aldat bizləri. Mən də bir dəfə sənin ipinlə quyuya düşmüşəm. Təbii ki, zarafatdır. Siz qardaşsınız. Pelə Gündüz yazıb bizə. Pelə Gündüz. Zəngimiz var. Qəbul edəyim. Axşamınız xeyir. Salam bəy, necəsiz? Kimdən danışırıq? Ruslan bəy, ilk dəfədir mi ünsiyyətdəyik? İlk dəfədir mi dinləyirsiniz? Nə xoş təsadüfəsiz bugün ilk dəfə danışmaq qərarına gəldiniz? Nə xoş təsadüf. Bu nə səsdir, amma belə maraqlı. Hə, bu maraqlı bizdə... Morzəl. Tamam, Ruslan bəy, nə ilə məşğulsuz? Ha, Allah köməyiniz olsun. Hansı komandalar hazır keçiliyə edirsiniz? Barça, Real, Juventus. Oo, öz adamı tapmışım. Atletico Madrid'i gördünüz mü necə məğlub etdilər? Düz yoldasınız. Yaxşı, Beşiktaş-Trabzon səfərində nə olar? Trabzon mu da? Ha, Allah razı olsun, işitsin. Yaxşı, bir rəqəm də deyin. Bax, musiqi yoxsa deyə bu, fikir ver. Fonda müşahid edir. Bəli. Da, da, da. Hansını deyirlər? Hansı? Bilməyən insan deyir 9, bazı deyir 4. Hansını açaq? Məncə 4-ü açaq. Bacıya qulaq asaq, bacıya. 4-ü açaq. Amma 9-u da aça bilər ya. 4-9. Ya, beni açmalıyım. Gəlin, nə şiş yansın, nə kebab. Olmazsa elə onu açıq burada. Yo, bilirsiniz mi niyə? Zəng sayı çoxdur, ona görə biz şansı azaltmışıq. Zəng hədsiz çoxdur. Gəlin, o... Hə, ay sağ ol, ona görə deyirəm ki, gəlin, onu açıq, bununla dişi bağlayıq. Nə siz deyən olsun, nə biz deyən. Neçə də açıq? Açıram 4-ü, diqqət, diqqət, xanımlar və cənablar. Wow, təşəkkürlər. İdmanın daha doğrusu iyisini tapdıq və siz bizdən əla bir hədiyyə qazandınız. Bu barədə prodüserimizə məlumat verəcək. 596-7500 qaldı mı anı. Xanımlar və cənablar, 2 Sait və 2 Samit, 1 Sait. Yox, idman. Hə, 2 3 Samit, 1 Sait bizi. Gözləyir yəni. 1 Sait bizi. Bəli, gözləyir. Bəli, gözləyir. Çaşdırdım. 596-7100 İdmanda Instagram, Əriş Mobil Operator 90-96, Trabzon 5-daş oyunda hesabına olar, zəngdə eləyə bilərsiniz, İdmanda tapda iştirak edə bilərsiniz. Müzəffər yazır bizə, damaya məni də qeyd edərsiniz. Yox, sən yox, qardaşın Elmir iştirak edə bilərsiniz, çünki sən iştirak eləmişsən. Bəli, zəngimiz var, axşamınız xeyir. Axşamınız xeyir olsun. Fərmayın bəy, xoş gəldiniz. Xoş gördük. Sizin timsalınızda bütün Azərbaycan idmançılarını təbrik edirəm. Təşəkkürlər. Necəsə belə illərə çıxasınız. Təşəkkürlər. Xoş bir təsadüflərə düşür sizin bayrağınız, həməşə
8 manat çərşənbə axşamları Noruz bayramı. Bəli. Bütün xalqımızı təbrik edirəm. Bəli. Təşəkkürlər. Trabzon Beşiktaş 2-3. Oo. Heç bu yaxşı olmadı. Ya etməyin belə, nə olar? Yaxşı neçəni açaq? Yo, onu götürdüm. Yo. Ama bir xana söylüyor. Yo, deyir ki niye yaxşı olmadı? Onu aydınlaşdır. Ya o boş verin. Onu ona fikir verin. Onu boş verin. tamam, bir xana deyin. İndi 3-cü pilləyə keçək də. Olsun 32. Açıram 32-ni. Böyük bir məmnuniyyətlə xanımlar ve cənablar. Burada nə məmnuniyyət var idi onu anlayamadım. Məğlubiyyət məmnuniyyəti var mı? Ola bilər. Teşekkürler. Bizə lazım deyildi bu hərfi. İştirakınızdan dolayı minnətdarım. Əli Üçün mobil operator 9096 idi. Onda Instagram 596-7104 aktivdir. Maraq xanım yazır, axır ki anaya kömək etdi. Ay Allah, gün haradan çıxdı görən. Müzəffər yazıb ki, artıq damat çempionu məlumdur. Elmirdir, dəqiq. İştirak edilmək yani qardaşı... Elmir iştirak etmək istəyirmi Müzəffər? Mən bir şey söyleyeyim. O da bir taktik ola bilər. Yəni, mənim qardaşım çox yaxşı oynayır və rəqiblərinin qorxudur. Bilmək olmaz. Zaten biz həvəskar dama oynayanları qəbul edirik. Yəni, peşəkar dama işi deyilir heç biri. Yəni, aliyyətlə nəticə. Elmir də istəsə, biz qeyd edə bilərik. Üçüncü iştirakçı olaraq adını. Və zəngimiz də var. Qəbul edək. Axşamınız xeyir. Salam, Rüfət. 2-2. Nə uzaq görənsə. Bəli. Sən qarşıdakı günlərdə yarışacaqsan. Narahat olma. Bak. Yarışacaqsan, bəli. Rüfət. Bəli. Trabzon Beşiktaş ama bir Fenerbahçalı gözü ilə baxaraq hesab demə. 2-1 Trabzon. Nə? 2-1. Burada Fenerbahçe gözü ilə baxdın yoxsa gerçək gözlə baxdın? Öz meydan sahibi. Tamam. Bir rəqəmdinə. 12. Açıram. Elə hesabında baxın ki, kim uğursuzluğa düçar olacaq. Bu arzu ilə yaşayıram. Cavab səhvdir. Bizə lazım deyildi Cavidin cılısı. Minnətdarım 596-7104. Aktiv idmanı Instagram, Əriş Mobil Operator 9096, Trabzon 5 ilaşma önündə hesabı nə olar? Bəli, Instagramda yazılanları oxuyacağım, amma report idman saytına daxil olaq. Reporta daxil olaq və idman bölməsinə daxil olaq, hörməti dinləyənlər. Başlıqlar var. Aleksandr Lukashenko hərbisini idman və turizm naziri təyin edib. Belarusun prezidenti. Türkiyənin UEFA kubokunda çıxış etmiş klubu həvəskar liqasına enib. Daha sonra. Azərbaycan Grand Prix-si virtual Oscar mükafatına layiq görülüb. Daha sonra. Jose Mourinho Dünya Çempionatı 2018-də Rusiya telekanalı ilə əməkdaşlıq edəcək. Daha sonra. Azərbaycan klubunun baş məşqçisinə fəxri ad verilib. Dərhal daxil olaraq bu xəbərə xanımlar və cənablar. Və zəngimiz də var. Axşamınız xeyir. Kimlə danışırıq? Gözəl xanım. Gözəl. Adınız gözəldir, yoxsa özünüz belə bir yanaşma qoymusunuz? Ha, nənəvizin adıdır. İlk dəfədir mi danışırıq Gözəl xanımla? Bəli, bəli. İlk dəfədir mi dinləyir Gözəl xanım? Bəli. Necə oldu dinlədiniz? Radionu çeviririz mi dinlədiniz? Yoxsa qonşuluqdan qapı döydülər, bilək 104 dəfə bir açıq qulağa sonra zəng elə. Yoxsa nə baş verdi? Bacım gözü deyildi. Bacınız gözü. Adı nədir? Dilrubə. Ha, bizə heç qoşulmayıb ki. Qoşulub. Qoşulub mu? Dilrubə adı tanış gəlmədi. Dilrubə. Mənə tanış gəlmədi. Xeyr, tanış gəlmədi. Yəqin bir dəfə çoxdan qoşulub o zaman yəqin. Necəsiz? Neylə məşğulsuz? Evdar qadınsız. Bəli. Hmm, idmanla futbol aramız necədir? İdmanla yaxşı. Yaxşı. Amma inanan daşa dürüz. Yaxşı. Bir hesab deyin bizə Trabzon Beşiktaş. Beşiktaş. Hesab? 1-0. 0-1. Of. Bir rəqəm deyin bizə. 12 dediler, uğursuzluğa düşer oldular. Yetti. Yettini açabilirim. Açıram ve kulağı alsam. Ele hesabınız da böyle olsun. Niye gelebesi değil bakalım? 0-1. Ne olsun? 590, niye kuşağıyız? 596-71-0'dır da aktivdir hanımlar ve cenablar. Tabii ki Beşiktaş'ın gelebesini arzu edirik. Hı harfi bize arzu edirik. Hı harfi bize lazım değil. 596-71-0'da İlman Instagram'da yazabilirsiniz. Azərbaycan klubun baş məşqçisinə fəxri ad verilib. Bugün Milli Olimpiya Komitəsində MOK-un bir qrup idmançı və idman mütəxəssislərinin mükafatlandırma mərasimi keçirilib. Hörmətli dinləyənlər, tədbir 5 mart bədən tərbiyəsi və idman günü münasibətilə təşkil olunub. Əvvəlcə Gənclər və İdman Naziri Azad Rəhimovla MOK-un vitse-prezidenti Çingiz Hüseynzadə fəxri bədən tərbiyəsi və idman işçisi adına layiq görülənləri mükafatlandırılıblar. Onlar daha sonra əməkdar məşqçisi, əməkdar idman ustası fəxri adlarını təqdim ediblər. Qeyd edək ki, tədbirdə 8 nəfər respublika dərəcəli hakim, 9 nəfər əməkdar idman ustası, 31 nəfər əməkdar məşqçisi, 16 nəfər isə idman elçisi adı
idman işçisi adı verilib. Mükafatlar sırasında Sabah futbol klubunun baş məşqçisi, yeniyetmələr arasında Avropa çempionu Arif Əsədov da var. Ona əməkdar məşqçi fəxri adı verilib. Aa, Arif Əsədov, Arif müəllim. Bəli, bizim efirimizə qonaq olun. Aa, nə gözəl, təbriklər Arif müəllim. Salamlayıq, böyük sevgilərlə. Zəngimiz var. Təbii eləyək. Axşamınız xeyir. Alo, axşamınız xeyir olsun. Vay be, necəsiniz? Çox sağ ol. Siz necəsiniz? Nağarlıq, Anar Emir bəy, necəsiniz? Nağarlıq. Təşəkkürlər, siz yaxşı olun. Bu gün idman və gənclər nazirliyinin Sərsər mən Səməyə xanıma qulaq astım, stordum da çox gözəl çıxış elədi, lider televizyonda da çıxış elədi. Bəli. Mən bütün idmançıları təbrik edirəm. Bəli. Gün münasibəti ilə. Gələcəkdə onlara yeni-yeni nailiyyətlər, yeni-yeni uğurlar arz edirəm. Təşəkkürlər. Trabzonspor Beşiktaş oyunda hesab nə olar? 0-2. 0-2 olar. Yaxşı, bir rəqəm də deyin bizə. 11 açılıb. Yox. Xeyr, xeyr. 11-i zəhmət olmasın. 11. Açıram. Aç. Açıram. Aç. Açdım. Cavab səhvdir. Təşəkkürlər. 5-96-71-04 aktivdir xanımlar və cənablar. Bizə çıx hərbi də lazım deyilidir. İdmanlı İnstagram səhifəsində də yaza bilərsiniz. Reportun xəbərlərini yekunlaşdıraq, yavaş-yavaş oxuyum. Futbol üzrə Azərbaycan Premier Liqasında azarkeş rekordu qeydə alınıb. Bu xəbəri də oxumaq istəyirəm, hörmətli deyənlər sizə. Futbol üzrə Azərbaycan Premier Liqasında mövsümün ikinci yarısının yeni rekordu qeydə alınıb. Gəncədə keçirilən Kəpəz Səbail maçını 5332 tamaşaçı izləyib. Zaten Gəncədə belə olur. Bəli, Kəpəzin xeyrinə oyun yekunlaşıb 2-1. Bu rekorddur. Hətta onlar öz rekordlarını da yeniləyirlər. Amma daha çox azərkeşlər də olub Gəncədə, 20 minə yaxın. Hər halda. Və zəngimiz də var. Təbii eləyək. Axşamınız xeyir. Qardaşlar, necəsiniz? Təşəkkürlər. Sağ olun, Bəy. Əvvələ onu soruşum ki, Anar, Beşiktaş Fənərbaxta oyununun prognozunun taliyi nə yerdə qaldı? 2-2 Rüfətlə birlikdə tapmışsınız və həftə içi adlar gedəcək yenə Latadrona. Məndən başqa da deyən var. Rüfət bəy, bəli. Sağ olun. Bəli, sağ ol. Çox uzaq görən insan. A, bir də mən demişdim də 2-2-ni. Bir də 2-2-ni özüm tapmışdım. Yəni. Yox, sən 2-2 deməmişdin. Sübut eləyə bilərəm sizə. Çox kağızım var əlimdə. Ürəyimə, ürəyim nəsə olmasın. Mən də dedim, Allah eləməsin. Sənin ürəyinə bir şey olsun. Elə sövünəm, qararlı 2-2. Yəni, bu mənim üçüncü proqnozumdur da. Dalbadan. Mən ona görə sizə qibdi eləyirəm. Amma bu günləri qorxuram, düz sıxmayaq. Deyirəm, bir şok hesab deyəm. Trabzonspor 5-5. Vurmayın mən ürəyimlə, buyurun. 0-0. Yəni, heç bir qol vurulmayacaq burada. Mənə bu 4 il ərzində heç bir şəxsin vurmadığı zərbəni vura bilər. Yəni, özümdə inanmıram. Amma görürəm, hamı elə eyni rəqəmləri deyir. Amma bu dəfə tam ürəyimdən gəlməyib. Bunu siz deyirsinizsə, mən artıq çox endişələr yaşayıram. Yəni, narahatlıqlar yaşayıram. Hər şey ola bilər. Rəqəmim də 10-dur da asılıb, mən 2 dəqiqə düşmüşdüm. Yox, açılmıyor. Amma mən böyük məmnuniyyətlə onu aça bilərəm. Gözləyir sizi. Onda elə 0-0 kimi uğursuzluğa düçar olacaq. Sağ ol. Cavab səhvdir. Bu hərfi bizə lazım deyil. İdmanla İnstagrama yaza bilərsiniz. 5-96-71-0-da tərih mobil operator Trabzonspor 5-5 oyunu hesabları qəbul edir. Azərbaycanda hal-hazırda saat neçədir? Saat 20:28. Reportu yekunlaşdır, daha sonra musiqi fasiləsinə ayrılaq. Sergen Yalçın Super Liqa komandasına baş məşqçi təyin olundu. Hə, mən bunu işdən demək yəni girmək xəbəri təşəkkür. Konyaspor. Hollandiya çempionatının oyununda azarkeşlər, futbolçular və mühafizələr arasında dava düşüb. Daha sonra İspaniyolun qapısı Levante ilə oyunda huşunu itirərək əvəzlənib. Daha sonra Keşlər ziramasında futbolçunun dili qatlanıb, Slavik Alxasovdan söhbət gedirəm deyənlər. Yeniyetmə boksçudan Azərbaycan birinciliyinə yekun vurulub. Və Manchester City Chelsea-yə qalib gələr liderliyini möhkəmləndirib. Report yekunlaşdı. Tamamilə fonu alaraq... Zəngimiz var. Bu zəngi qəbul edir, daha sonra vacib bir məsələyə toxunacaq. Daha sonra musiqiyə girəcəyik. Danışaq. Alo. Salam. Salam, Anar müəllim. Kimlə danışırıq? Tanıyarsa çoxdan zəngəşdir, Cəfər. Cəfər necəsən? Cəfər necəsən? Sağ ol, siz necəsiniz? Bakıda mı yaşayırdın? Bəli, bəli. Şaşkı oynaya bilirsən mi dama? Yəni, nə olsun, burada oynayanların hamısı hamısı zəifdir. İştirak etmək istəyərsən mi Damoz İdmanda Kubokunda? Söz verəm mərəm, deyək deyəm mərəm onu. Beşiktaş-Trabzon səfəri nə olar? 2-2 olar. Yaxşı əsəndir. Toya gediləsindir. Bəli. Buyursa. Bir rəqəm deyək. Yanlar, bərabərli söylüyür.
Yaxşı. Bir hesab söylə, bir rəqəm dinən. 5. Deyiblər. 5. Deyiblər. Bəli. 16 olsun. Açıram. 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 Açtım. Cavab səhvdir. Xanımlar və cənablar, bütün futbol dünyası çox vacib bir xəbərə eşitdi və bu xəbəri həqiqətən istər Azərbaycan vətəndaşı olsun, istər digər xarici vətəndaş, təbii ki, burada ölüm varsa, burada itki varsa, bu təəssüf doludur. İllahdakı idmanda söhbət Fiorentina komandasında top qovan müdafiəçi və İtaliya yığmasında da 14 maç keçirmiş, bir qol vurmuş David Astori. Astori dünyasını dəyişdi. O komandası ilə birlikdə Udinese maçı öncəsi qaldığı oteldə axşam yataraq səhər ayılmayıb və araşdırma sonucunda onun ürək tutmasından dünyasını dəyişdiyi bildirilir. Mən səhv etmirəmsə, Astori Bakıya gəlib. Mən səhv etmirəmsə, yaddaşım mənə aldatmışsa, həm İtaliya yığmasının oyun zamanı, həm Fiorentina Qarabağın oyunu. Mən səhv etmirəmsə, ola bilər səhv edeyim. Amma hər halda İtaliya çempionatındakı bazar günə salmış bütün oyunlar təxirə salındı. Və Astori'nin ölümü bütün futbol dünyasını dərin bir qəhərə boğdu, dərin bir təəssüfə boğdu. Və yenə söyləyəm, ölkəsindən asılı olmayaraq, hansısa bir idmançının, hansısa bir futbolçunun ikisi ağırdı. 31 yaşlı Astori beləliklə çox erkən həm futboldan getdi, həm də həyatdan getdi. Və İtaliya futbolu böyük bir faciəni yaşayır. Onu qeyd edək ki, ailəlidir və 2 yaşında da qızı var idi. Haradasan indi səslənəcək FM104 dalğası ilə bunu isə Astori üçün söyləsək, bu dünyada axtarıb tapa bilməyəcək. Dinləyək.